Düşmən təbliğatı xarici mediasına daha tez çatır. Bunun qarşısını almaq və bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-8 dərəcə aşağı inəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, lakin gecə və səhər bəzi yerlərdə az çiskin olacağı ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 9-13 dərəcə isti, gündüz 15-17 dərəcə isti olacaq. Bakıda gecə 10-12 dərəcə isti, gündüz 15-17 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin axşam bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Havanın temperaturu gecə 7-11 dərəcə isti, gündüz 17-21 dərəcə isti olacaq.